Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnətdaram bizi izlediğiniz için. Azərbaycan Prezidenti İlham Əliyev əmək pensiyaları ilə bağlı sərəncam imzalayıb. Sərəncama əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırılıb ki, 2024-cü il yanvarın 1-nə 2023-cü il üzrə Azərbaycan Respublikası Dövlət Statistika Komitəsinin müəyyən etdiyi orta aylık nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 2024-cü il yanvarın 1-nə dək təyin edilmiş əmək pensiyalarının sığorta hissəsinin qulluq stajına görə əmək pensiyasına əlavələr təyin edilmiş əmək pensiyacılarına münasibətdə həmin əlavələrlə birlikdə müəyyən edilmiş məbləğinin və 2023-cü il yanvarın 1-dən əmək pensiyalarının tərkibinə daxil edilən maddi yardımların, eləcə də istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq sığorta olunanların fərdi şəxsi hesabının sığorta hissəsində 2024-cü il yanvarın 1-nə də qeydə alınmış pensiya kapitalı məbləğlərinin indeksləşdirilməsini həyata keçirsin. Maaşların artırılması da gözlənilirmi? Bu artım nə qədər ola bilər? Təxminən hansı aydan artım qərarı qüvvəyə minə bilər? Bu sualları Milli Məclisin deputatı Vüqar Bayramov referans AZA açıqlamasında cavablandırıb. Pensiyaların artırılması əmək pensiyalarının haqqında qanunu əsasən həyata keçirilir.